Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Rusiya, Fransa və Almaniya liderləri Moskvadan Ukrayna ilə bağlı tələblərin yerinə yetirilməsi üçün işlənən razılaşmalarla bağlı məsələləri müzakirə edib. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Vladimir Putin, Emmanuel Macron və Olaf Scholz Rusiyanın Ukraynada hərbi əməliyyatlar zamanı Dingehalya qarşı ehtiyatla davranılması barədə məlumatlandırılıb. Putinın sözlərinə görə, əksinə, Ukrayna təhlükəsizlik qüvvələri tərəfindən beynəlxalq humanitar hüquq normalarının çobud şəkildə pozulması ilə bağlı çoxsaylı faktlar mövcuddur. Bunlara müxalifət nümayəndələrinə qarşı məhkəmədən kənar repressiyalar, onların girov götürülməsi və mülki şəxslərdən canlı qalxan kimi istifadə edilməsi, yaşayış məntəqələrində xəstəxanaların, məktəblərin yaxınlığında Ağır silahların yerləşdirilməsi daxildir. Hər üç lider Ukraynadakı vəziyyətlə bağlı təmasların davam etdirilməsi barədə razılığa gəlib.